Sülhün tərəfdarı da Azərbaycan, Ermənistanı sülhə çağıran da Azərbaycan və regional sülhün təmin olunmasında konkret addımlar atan da Azərbaycandır. Yaxşı, Azərbaycan bundan artıq daha nə etməlidir? Başqa sözlə, rəsmi Bakının sülh və təhlükəsizlik üzərində qurulmuş post-müharibə konsepsiyası ortadadır və Ermənistan ən azı iki dəfə, yəni 2022-ci ilin oktyabrında Praqada və 2023-cü ilin mayında Reykyavikdə Nikol Paşinyanın etirafları ilə bu konsepsiyanı rəsmən məqbul qarşıladığını ortaya qoyur. Lakin gəlin görək, sonra nə baş verdi? Paşinyanın dediyi sözləri reallığa çevirməsinə imkan vermədilər. Bir tərəfdən Fransa başda olmaqla bəzi Avropa dövlətləri, digər tərəfdən beynəlxalq mərkəzlər, üçüncü tərəfdən də mayası terrorla yoğrulmuş erməni diaspora. Konkret Assala və Daşnaqüstün kimi terror təşkilatları Paşinyanın üzərinə elə hücumlar çəkdilər ki, hətta xatırlayırsınızsa, Nikolun oğlunu belə oğurlamağa cəhd göstərdilər. Yazıq baş nazir sözlərini geri götürdü. Daha sonra da dırnaq arası səhvlərini düzəltməyə çalışdı. Necə? Bir, 2023-cü il sentyabrın əvvəlində separatçı rejimə dırnaq arası müstəqillik günü münasibəti ilə təbrik məktubu göndərməklə, iki, sentyabrın 9-unda Qondarma Dağlıq Qarabağ Respublikasının Qondarma prezident seçkilərini təşkil etməklə. Beləliklə, bu bizim son həddimiz idi və antiterror əməliyyatının həyata keçirilməsinə səbəb oldu. Bu əməliyyat bir neçə saat davam etdi və 23 saatdan sonra separatçılar təslim oldu. Mülki əhali arasında itki olmadı və separatçılar təslim olan kimi biz əməliyyatı dayandırdıq və bu həmin tarixçənin sonudur. Bax, ədalətin bərpasının Azərbaycan modelində yer alan üçüncü əsas prinsip məhz budur. Mülki əhali arasında itkinin olmaması və separatçılar təslim olan kimi əməliyyatın dayandırılması.